tökülür yəni. Bugünkü məhkəmədə məhkəmə çıxışlarına məhkəmə çıxışları mərhələsi başlandı və dövlət ittihamçısı çıxışını etdi. Təbii ki, biz onun çıxışı ilə razı deyilik. O faktiki olaraq elə ittiham haqqında olanları təkrarladı və ittiham haqqında belə Əziz Orucovun heç bir təqsirini sübut edəcək bir sübut olmadığı halda o elə ittiham haqqına ümumi sözlərlə istinad edib Əziz Orucova elan olunmuş ittihamın güya tam sübuta yetirilmiş hesab olunduğunu qeyd etdi və sonunda da hər şey qalsın bir kənara tamamilə ədalətsiz bir cəza təyin elədi. O ümumilikdə iki maddə ilə deməli Əziz Orucovun 7 il azadlıqdan məhrum edilməsini istədi. Halbuki 1 dekabr 2017-ci il tarixdən Cinayət Məcəlləsində olan dəyişikliklər də artıq qüvvəyə minibdir və 192.2-ci maddəyə belə alternativ cəza tətbiq olunubdur. Orada azadlığın məhdudlaşdırılması cəzası vardı. Ondan başqa Cinayət Məcəlləsinin 308.2-ci maddəsi ağır cinayət kateqoriyasından az ağır cinayətlər kateqoriyasına keçirilibdir. Həmçinin o çıxışında qeyd etmişdir ki, Əziz Orucovun məsuliyyətini, yəni biz onun ümumiyyətlə təqsirsiz olmasını qəbul edirik, amma deyir ki, onun məsuliyyətini yüngülləşdirən hallar da yoxdur. Halbuki o ilk dəfə qanunsuz da olsa cinayət məsuliyyətinə cəlb olunur və yeni ailə qrupdur, gəncdir. Bunlar hamısı yüngülləşdirici hallardır. Təbii ki, indi onu bu səbəbdən də biz vaxt istədik və bir həftə ərzində müdafiə çıxışımızı hazırlayacağıq. Təbii ki, dövlət ittihamçısının çıxışı artıq ciddi indikatordur ki, burada başqa bir qərarın çıxarılmasını gözləmək biraz sadəlövhlük olardı. Amma yenə də praktikada da belə hallar olubdur. Biz təbii ki, Azərbaycan məhkəmələrində onun bəraət almasını gözləmirik. Heç olmasa cəza məsələsində şərti cəzanın tətbiq olunmasını gözləyirik. Çünki belə hallar praktikalarda mövcud olubdur və hətta bundan da ağır maddələrə şərti cəza tətbiq olunubdur. Məsəl üçün, dövlətə xəyanət maddələrinə. Bu səbəbdən yekun olaraq, yəni tam əlimizi üzməmişik. Əziz Orucov hələ ki çıxış eləmədi. Yəni bu hökmə münasibət biraz dövlət ittihamçısının çıxışından biraz məyus oldu. Görünür müəyyən gözləntiləri hardasa var idi. Bizim də müəyyən gözləntilərimiz var idi. Amma təəssüf olsun ki belə alındı.